4 gün oğluma olmazın işgəncəsini veriblər. Oğlum etmədiyi bir işi boynuna almayıb. Deyirik ki, axı ölkə başçısının sərəncamı var, göstərişi var ki, günahı olmayan insana məmur bu cür işgəncə verməz. Deyirik ki, burada ölkə başçısının sözü yox. Bizim sözümüz keçir. Prezidentin yox. Burda bizim sözümüz keçir. Buranın prezidenti bizik. Tərtər rayonu Səhlabad kənd sakini Alimə Həsənova iddia edir ki, oğlu şəhərlərən ələ kəpsedilib. Belə ki, onun sözlərinə görə 2016-cı il oktyobrunun 8-i polislər onun evinə gələrək oğlu Şahi Həsənovu bölməyə aparıb. Heç bir izahat ala bilməyən valideynə 3 gün sonra bildiriblər ki, oğlu 2016-cı ilin sentyabrında baş vermiş ölüm hadisəsi ilə bağlı saxlanılıb. Alimə Həsənovanın sözlərinə görə həmin hadisə baş verən gün, daha dəqiq desək, 2016-cı il sentyabrının 26-sında oğlu iş yoldaşları ilə birlikdə seçki komissiyasında olub. Alimə xanımın ittihasına görə oğluna polis bölməsində işkəncə verilib. 1983-cü il təvəllüdlü oğlum Həsanov Şahir Tahir oğluna 2016-cı il oktyobrun 8-dən 9-una keçən gecə polislər evimizə daxil olmuş. Oğluma yataq otağına keçmişlər, onu geyindirib aparmışlar polis şöbəsinə. Həyat yoldaşın soruşanda ki, "Xeyirdim, bunu nə üçün aparırsınız?" Həyat yoldaşıma bildirdilər ki, "Narahat olmayın, 2-3 saatda gələr." 2-3 saat gözlədik, gəlmədi. Səhər açıldı, gəlmədi. Getdik neçə dəfə polis şöbəsinin qarşısına. Bizə heç nə demədilər bu haqda ki, nəyə görə gətirmişik. 3 gündən sonra bizə dedilər ki, 2016-cı il sentyabrın 26-sında dollar dəyişən Musayev Səxavət İrayat oğluun ölümündə sizin oğluğunuzun əli var. Buna görə bunu günahlandırmışıq. Ancaq həmin gün mənim oğlum seçki komissiyasında olub, iş yoldaşları ilə birlikdə səs vermədə olur. Seçkinin şəffaf keçirilməsi üçün yaxından iştirak edib bütün kənd cəmaati, onu görənlər, iş yoldaşları, seçki komissiyasının sədri, üzvlər hamısı mənim oğlumun həmin gün harda olduğunu, hətta telefon anten dairələrində bunu sübut edir ki, həmin gün mənim oğlum o cinayət işində olmayıb. Oğluma polis şöbəsində olmadan işgəncələrini veriblər. Dəhşətli dərəcədə onu 4 gün döyüblər. Boynunu almayıb etmədiyi işi necə boynuna alsın. 4-5 gün onu Tərtər rayon polis şöbəsində saxlayandan sonra onu Cənze 2 saylı e, istintaq təcridxanasına aparanda, orada həkim müayinəsinə keçən zaman oğlumun üzərində dəhşətli dərəcədə xəsarət izləri alıb. Həkim bunu götürmür, çünki bunun başına burada bir iş gələr, cavabdeh biz olarıq. Onu yenidən qaytardılar Tərtər rayon polis şöbəsinə. Oğluma həkim tutdular. Onu sağaldı. Oğlum qan qusurmuş. O qədər bədəndə döyülmə izləri var ki, həmin fakt var məndə. O qədər oğlumu deyirlər ki, oğlum qan qusurmuş. Hətta huşunu itirmiş. Buna nişadır spirtə elədirmişlər. Deyirmişlər ki, həkim gələndə deyirmiş ki, buna nə olub ki, bu vəziyyətdədir. Deyirmiş ki, nəhşəsinin vaxtıdır. Oğlumu qanını yoxlasında görsən, o nəhşə çəkib. Onun qanında nəhşə çıxıb. 4 gün oğluma olmazın işgəncəsini veriblər. Oğlum etmədiyi bir işi boynuna almayıb. Deyib ki, axı ölkə başçısının sərəncamı var, göstərişi var ki, günahı olmayan insana məmur bu cür əşkəncə verməz. Deyib ki, burada ölkə başçısının sözü yox. Bizim sözümüz keçir. Prezidentin yox. Burda bizim sözümüz keçir. Buranın prezidenti bizik. 2018-ci ildə Gəncə Ağır Cinayətlər Məhkəməsində bəraət hökmü oxunsa da, prokuror vəsait qaldıraraq Şahiq Həsənovun 7 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. <laughs> Çox saylı sübut və şahidlərini nəzərə almayan Gəncə Apellyasiya Məhkəməsi Şahiq Həsənovun 7 il müddətinə azadlıqdan məhrum edilməsi qərarını elan edib. Ölkə rəhbərliyindən müraciət edən bən Alimə Həsənova haqqın bərqərar olması üçün kömək istəyir. 2018-ci il İyonun, İyonun dördündə Gəncə Ağır Cinayətlər Məhkəməsində 40 neçə dəfə məhkəmə olandan sonra bəraət verildi. Cinayəti törədən Aqil Aslanovun arxasında dayanmışdılar. Aqil Aslanov məhkəmə gedişində məhkəmənin sədri ona sual verir ki, "Sən sözünüzdən üstə durasanmı? Sözünüzü dəyişmək istəyirsinizsə ki, söz verirsənmi?" O da deyir ki, bəli, mən sona kimi sözüm istə duracağam. Belə məhkəmə olar, qurban olum. Bizim evimizə adam da göndərdilər prokurorluqdan. Həmin o tutulan Aqil Aslanovun adamları ki, gedin müəllimiyə deyin, oğluna görüş alsın. Səhavətin üzünə dirənsin hər ikisi. Biz şahi ilə Aqili buraxaq, səhavətə ömürlük verək. Mən dedim ki, mən o şərəfsizliyi elib özünə çıxa bilmərəm. İlkin istintaq zamanı Tərtərdə keçirilən zaman çox qərəzdə aparmışdılar ancaq həmin adamlar hamısı ağır cinayətlərdə necə olub ona düzgün danışdı. Elmin Rüstamov da bəli düzgün araşdırdı. Haqq qədalətlə araşdırdı, bunlara bəraət verdi. Ancaq Gəncə Apellyasiya Məhkəməsinə gedəndə dediyim kimi kimlərin tapşırığı burada işlədi, onu bilə bilmirik. Xahiş edirəm, araşdırın, köməyiniz əsir gəlməyin. Mən dövlət başçımıza, prezidentimizə, onun xanımına ünvanlanıram ki, Hörmətli prezidentim, sizə məmurların yerdəki bu özbaşınalığından xəbəri yoxdur. Bunu sizə çatdırmırlar. Siz həmişə bizim arxamızda durmusunuz. Ən çətin günlərimizdə siz dayaq olmuşsunuz xalqımıza. Amma bizim səsimizi sizə çatdırmırlar. Xahiş eləyirəm, bizim səsimizi dövlət başçımıza, onun xanımına çatdırın. Baş prokurorluğa çatdırın, Ədliyyə Nazirinə çatdırın ki, bu özbaşınalıq susmur. Onun iki körpə balası var. Üzünü görmədiyi övladı var. Nə haqqdan dünyanın dəyişdiyi atası var ki, dözmədi? Bəs bunu kimə şikayət eləyək? Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırlıq.